Ötən həftə smartfon bazarı üçün olduqca maraqlı bir həftə oldu. Belə ki, Xiaomi və Oppo öz yeni smartfon modellərini təqdim etdilər. Google-un 21 yaşını qeyd etdiyi bir vaxtda isə alimlər yer kürəsi yaxınlığında qara dəliyin izlərini aşkar ediblər. Texnologiya və elm dünyasında çox maraqlı hadisələr baş verir. Gəlin, birlikdə nəzər salaq. Azərsəlin təqdimatında TechNews rubrikasına baxırsınız. Ötən həftə Xiaomi şirkəti bu ilin ən orijinal smartfonlarından biri olan Mi Mix Alpha-nı təqdim etdi. Mi Mix Alpha smartfon gövdəsinin 180.6%-ni əhatə edən ekranı əldə etməklə yanaşı, həmçinin 108 megapiksellik arxa kameranı da əldə etmiş ilk smartfon modeli oldu. Mi Mix Alpha-nın gövdəsinin demək olar ki, bütün sahəsini ekran əhatə edir. İstisna olaraq, sadəcə arxa paneldəki zolaq hissəsini qeyd etmək olar, belə ki, həmin hissədə smartfonun arxa kamera modulları yerləşdirilib. OnePlus şirkəti isə Hindistanda keçirdiyi təqdimat tədbiri çərçivəsində özünün yeni flagman smartfon modeli olan OnePlus 7T-ni təqdim etdi. Yenilənmiş OnePlus 7T modeli daha öncə təqdim edilmiş adi OnePlus 7-dən xarici görünüşsə çox az fərqlənsə də texniki göstəricilər üzrə diqqətə layiq yeniliklər əldə edib. Belə ki, OnePlus 7T modeli 6,55 düymlü Fluid AMOLED ekrana sahibdir. Əsas texniki göstəricilərinə gəldikdə isə smartfon Snapdragon 855 prosesoru, Adreno 640 qrafik sürətləndirici, 8 GB-lıq RAM, 128-256 GB-lıq daxili yaddaş həcmi, 48 megapiksellik, 12 megapiksellik və 16 megapiksellik üçlü arxa kameraya sahibdir. 16 megapiksellik ön kamera və Warp Charge 30T adlı sürətli enerji yığma texnologiyalı 3800 mAh-lik enerji tutumlu batarya ilə də təchiz olunub. Dünyanın ən məşhur axtarış sistemi olan Google elmi tədqiqat statusu çərçivəsində 2 illik iş prosesindən sonra 1998-ci ilin sentyabr ayında rəsmi olaraq istifadəyə verilmişdi. Belə ki, bu axtarış sistemi ötən həftə 21 yaşını qeyd etdi. Bu səbəblə ötən həftə axtarış sisteminin baş səhifəsində yubiley açıqçasında görmək olardı. Qəbul edilmiş nəzəriyyə əsasən hətta ulduzları belə udan qara dəliklər bir qayda olaraq günəş sistemindən çox uzaqlarda yerləşirlər. Lakin qəbul olmuş bu nəzəriyyə yaxın zamanda dəyişə bilər. Belə ki, ABŞ-dan və İngiltərədən olan fiziklərin fikirlərincə bir neçə müddət bundan öncə astronomlar tərəfindən kəşf edilmiş X planeti əslində digər bir kosmik obyektdir. Söhbət qara dəliklərdən gedir. Kəşf edilmiş X planetinin ölçüsü böyük olmasa da, onun bizim qalaktikamıza təsiri artıq hiss olunandır. Daha çox texnoloji məlumatlardan dərhal xəbər tutmaq üçün YouTube kanalımıza abunə olmağı, YouTube-da bildirişləri açmağı və bizi Instagramda izləməyi unutmayın.